Əl-Mümtəhinə, İmtihana Çəkilən Qadın Suresi Mədinədə nazil olmuşdur. 13 ayədir. Bismillahirrahmanirrahim Bağışlayan və mehriban Allahın adıyla Ya Eyyuhallazina amanu la tattakhidhu aduwwi wa aduwwakum awliya'a tulquna ilayhim bil mawaddah لا تتخذوا عدوي وعدوكم أولياء تلقون إليهم بالمودة وقد كفروا بما جاءكم من الحق وَقَدْ كَفَرُوا بِمَا جَاءَكُمْ مِنَ الْحَقِّ يُخْرِجُونَ الرَّسُولَ وَإِيَّاكُمْ أَن تُؤْمِنُوا بِاللَّهِ رَبِّكُمْ يخرجون الرسول وإياكم أن تؤمنوا بالله ربكم إن كنتم خرجتم جهادا في سبيلي وابتغاء تسرون إليهم بالمودة وأنا أعلم بما أخفيتم وما أعلنتم ومن يفعل عَلَّهُ مِنْكُمْ فَقَدْ ضَلَّ سَوَاءَ السَّبِيلِ Ey iman gətirənlər! Mənim düşmənimi və öz düşməninizi dost tutmayın. Siz onlarla dostluq əlaqəsi yaradırsınız. Halbuki onlar həqiqətən Haqqın tərəfindən sizə gələnə kafir olmuşlar. Siz, Rəbbiniz olan yeganə Allaha iman gətirdiyiniz üçün, onlar Allah Rəsulunu və sizi yurdunuz Məkkədən çıxarırlar. Əgər vətəninizdən mənim yolumda cihad etmək və mənim razılığımı qazanmaq üçün çıxmışsınızsa, onlarla dostluq əlaqəsi qurmayın. Siz gizlincə, Onlara dostluq göstərirsiniz. Halbuki mən sizin gizlətdiyinizi və aşkar etdiyiniz hər şeyi daha yaxşı bilirəm. Və sizdən kim belə etsə, o həqiqətən düzgün yoldan azmışdır. قَفُوكُمْ يَكُونُ لَكُمْ أَعْدَاءً وَيَبْسُطُوا إِلَيْكُمْ أَيْدِيَهُمْ وَأَلْسِنَتَهُمْ بِالسُّوءِ وَيَبْسُطُوا
إِلَيْكُمْ أَيْدِيَهُمْ وَأَلْسِنَتَهُمْ بِالسُّوءِ وَوَدُّوا لَوْ تَكْفُرُونَ. Əgər onlar sizə hakim olsalar, sizin ən qəddar düşmənlərinizə çevrilərlər və sizə pislik ilə əllərini və dillərini uzadar və həmişə istərlər ki, siz kafir olasınız. Lən tənfəəkum ərhamukum və lə əvnədukum. يَوْمَ الْقِيَامَةِ يَفْصِلُ بَيْنَكُمْ وَاللَّهُ بِمَا تَعْمَلُونَ بَصِيرٌ. Qiyamət günü nə onlara görə öz dininizdən keçdiyiniz qohumlarınızın, nə də övladlarınızın sizə heç bir faydası olmayacaqdır. O gün Allah sizin aranıza ayrılıq salacaqdır və Allah etdiklərinizi görəndir. Qad kənət ləkum usvatun həsənətun fi İbrahimə vəl-ləzînə məəhu. قالوا لقومهم إنا براء منكم ومما تعبدون من دون الله إذ قالوا لقومهم إنا براء منكم ومما تعبدون من دون الله كفرنا بكم وبدا بيننا وبينكم العداوة والبغضاء أبدا وبدا بيننا وبينكم العداوة والبغضاء حتى تؤمنوا بالله وحده إلا قول إبراهيم لأبيه لأستغفرن لك إلا قول إبراهيم لأبيه لأستغفرن لك وما أملك لك من الله من شيء ربنا عليك توكلنا وإليك أنبنا وإليك المصير. Şübhəsiz İbrahimin və onunla birlikdə olanların rəftarında sizin üçün gözəl bir örnək vardır. O zaman onlar öz qövmlərinin kafirlərinə demişdilər: Həqiqətən biz sizdən və Allahdan başqa ibadət etdiklərinizdən uzaqıq. Biz sizin tanrılarınızı və ayininizi təkzib edirik və siz yeganə olan Allaha iman gətirməyincə
həmişə bizimlə sizin aranızda ədavət və düşmənçilik olacaqdır. Yalnız İbrahimin atasına, ögey atasına, ya əmisinə, mən sənin üçün Allahdan bağışlanmaq diləyəcəyəm və mən sənin üçün Allahdan istəməkdən başqa heç bir şeyə, heç bir imkana malik deyiləm deməsi istisnadır. Ey Rəbbimiz, biz sənə təvəkkül etdik və ürəklə sənə tərəf qayıtdıq və hamının dönüşü sənə tərəfdir. Rabbana la tec'alna fitnetel lillezina kafaru vaghfir lana Rabbana innaka entel azizul hakim. Ey Rəbbimiz, bizi kafirlərin imtihan vasitəsi etmə ki, bizə dillə ya əməllə əziyyət versinlər, ya onları imtihana çəkmək üçün bizi müxtəlif müsibətlərə düçar etmə. Ey Rəbbimiz, bizi bağışla, çünki sən yenilməz qüdrət və hikmət sahibisən. لَقَدْ كَانَ لَكُمْ فِيهِمْ أُسْوَةٌ حَسَنَةٌ لِمَنْ كَانَ يَرْجُ اللَّهَ وَالْيَوْمَ الْآخِرِ وَمَنْ يَتَوَلَّ فَإِنَّ اللَّهَ هُوَ الْغَنِيُّ الْحَمِيدُ. Əlbəttə sizin üçün Allaha və axirət gününə ümid bəsləyənlərə onların rəftarında gözəl bir örnək vardır və kim üç çevirsə özünə zərər vurmuşdur. Çünki Allah heç nəyə möhtac deyil. Onun sifətləri öyülmüş, həmd səna edən və həmd səna olunandır. Əsə Allahu ən yəcəalə beynəkum və beynəl-ləzinə ədəytum minhum məvəddə. Vallahu qadir. Vallahu gafurur rahim. Ola bilsin ki, Allah sizin və düşmənçilik etdiyiniz kəslərin Məkkə kafirlərinin arasında Məkkənin fəthində onların İslama gəlmələri ilə dostluq bərqərar etsin. Və Allah qadirdir. Allah bağışlayan və rəhmedəndir. La yənəkumullahu anilləzinə ləm yuqatilukum fiddini və ləm yuxricukum min Allaha yuhibbul muqsitin. Allah din barəsində sizinlə döyüşməyən və sizi yurdunuzdan çıxartmayan kafir kəslərə yaxşılıq etməyi və onlarla ədalətlə rəftar etməyi sizə qadağan etmir. Çünki Allah ədalətli olanları sevir. إنما ينهاكم الله عن الذين قاتلوكم في الدين
وَمَنْ يَتَوَلَّهُمْ فَأُولَٰئِكَ هُمُ الظَّالِمُونَ Həqiqətən Allah, din barəsində sizinlə vuruşan, sizi yurdunuzdan çıxardan və sizi çıxarmaq üçün bir-birinə kömək edən kimsələrlə dostluq etmənizi qadağan edir. Və kim onlarla dostluq etsə, məhz belə şəxslər əsil zalimlardır. Ya eyyühellezine əmenu İzə cəəkumul müminətü mühacirətin الله أعلم بإيمانهم فإن علمتمهن مؤمنات فلا ترجعوهن إلى الكفر Ey iman gətirənlər, möminə qadınlar, öz kafir ərlərindən ayrılaraq sizin yanınıza mühacir kimi gəldikdə, onları iman baxımından imtihana çəkin. Allah özü onların imanlarını daha yaxşı bilir. Beləliklə, əgər onların mömin olduqlarını bilsəniz, onları kafirlərə, kafir ərlərinə tərəf qaytarmayın. Nə bunlar onlara halaldılar və nə onlar bunlara halaldılar. Və ərlərinin mehriyyədən onlara xərclədiklərini özlərinə qaytarın. Ücrətlərini, mehriyyələrini ödədiyiniz təqdirdə onlarla evlənməyinizdən sizə heç bir günah gəlməz. Kafirlərə qoşulan, kafir qadınlarınızla olan əqdlərə və əhd peymanları əsaslanmayın. Onlar batil olmuşdur. Və mehriyyədən xərclədiklərinizi onlardan tələb edin və onlar da xərclədiklərini sizdən tələb etsinlər. Bu, sizin aranızda hökm edən Allahın hökmüdür. Allah biləndir və hikmətlidir. وَإِنْ فَاتَكُمْ شَيْءٌ مِنْ أَزْوَاجِكُمْ إِلَى الْكُفَّارِ فَعَاقَبْتُمْ فَآتُوا الَّذِينَ ذَهَبَتْ
أزواجهم مثل ما أنفقوا واتقوا الله الذي أنتم به مؤمنون. Və əgər zövcələrinizdən bəzisi əlinizdən çıxıb kafirlərə qoşulsa, bu zaman onlardan döyüşlə ya başqa yolla sizə hər hansı bir qənimət çatsa, onda zövcələri gedən kəslərə mehriyyədən xərclədikləri qədər ödüyün və iman gətirdiyiniz Allahdan qorxun. Ya eyyuhən nəbiyyü izə cəəkəl müminət yubayinəkə alə ən la yüşrik نَبِاللَّهِ شَيْئًا يُبَايِعْنَكَ عَلَى أَلَّا يُشْرِكْنَ بِاللَّهِ شَيْئًا وَلَا يَسْرِقْنَ وَلَا يَزْنِينَ وَلَا يَقْتُلْنَ أَوْلَادَهُنَّ وَلَا يَقْتُلْنَ أَوْلَادَهُنَّ وَلَا يَأْتِينَ بِبُهْتَانٍ يفترينه بين أيديهن وأرجلهن ولا يعصينك في معروف فبايعهن واستغفر لهن الله إن الله غفور رحيم. Ey peygamber, müminə qadınlar Allah'a heç bir şərik qoşmayacaqları, oğurluq və zina etməyəcəkləri, övladlarını öldürməyəcəkləri, öz qarnı ilə ayaqları arasından çıxan uşağı, başqasının uşağını, yaxud öz haramzada uşağını iftira ilə ərlərinə aid etməyəcəklərini və sənə heç bir yaxşı işdə, vacib əmrdə itaətsizlik göstərməmək barədə beyyət etmək üçün yanına gəldikləri zaman, onlarla beyyət et, beyyətlərini qəbul et. Onlar üçün Allahdan bağışlanmaq dilə ki, Allah bağışlayan və mehribandır. Ya eyyuhəl-ləzina əmənu تتولوا قوما غضب الله عليهم لا تتولوا قوما غضب الله عليهم قد يئسوا من الآخرة كما يئس الكفر مِنْ أَصْحَابِ الْقُبُورِ. Ey iman gətirənlər! Allahın qəzəb etdiyi bir qövmü özünüzə başçı, dost və köməkçi götürməyin. Onlar kafirlər, qəbir əhlinin dirildiləcəyinə, yaxud ölmüş kafirlər savabdan və Allahın rəhmətindən
ümidlərini kəsdikləri kimi ümidsizdilər.